Salam, müzakirə saatında xoş gördük hər birinizi. Bugün ölkə gündəmini müzakirə edəcək sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı təhlükəsizlik üzrə ekspert İlham İsmayıldır. İlham bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm. İlham bəy, son bir ay ərzində Azərbaycan ordusu artıq ikinci şəhidini verdi və gündəmdə gedən xəbərlərdən belə nəticəyə gəlmək olar ki, artıq Ermənistan hücum taktikasını seçib və hətta Ermənistanın müdafiə naziri Tanayan şəhidimizin öldürülməsini şəxsən əmr verdiyini bildirdi və hətta həmin əskərləri təltif etdi. Sualım belə olacaq, düşmən nə etməlidir ki, biz nəhayət ki, hücuma keçək? Çox sağ olun. Birincisi, bir ay deyilsiniz, bir ay deyil, 14 günün ayın 30-unda biz ilk, yəni Tabor komandiri Ömərov Aqil şəhid oldu. Mən istəyirəm bu məsələni də xronoloji şəkildə izah edəyəm. Yəni ki, bu birinci şəhiddən sonra siz bilirsiniz ki, erməni tərəf bir mənalı şəkildə imtina elədi ki, yəni yaxasını kənara çəkdi ki, biz öldürməmişik. Yəni ki, bu özlərinin təxribatıdır, yəni Azərbaycan tərəfinin təxribatıdır. Bu bir informasiya müharibəsidir. Çox təəssüf ki, biz buna hazır deyildik. Yəni, Azərbaycan tərəf buna hazır olmadı. Onlar vasitəçilərə video kadrlar təqdim elədilər və s. göstərdilər ki, biz az qala dedilər ki, bizim bir gəlin tüfənglərə baxın, heç güllə açılmayıbdır. Bu dərəcədə biz bunun qarşısında yetərli cavablar verə bilmədik. Yəni ki, biz deyəndə, yəni ki, Müdafiə Nazirliyi yetərli cavablar vermədi ki, belədir. Amma biz bilirik ki, bunu düşmən öldürübdür. Yəni ki, başqa bir şey deyil. Düşmən öldürüb, çox təəssüf ki, bunun adekvat cavabını informasiya müharibəsi nöqteyi nəzərindən verə bilmədik. Düzdür, qarşı tərəfdən erməni əskər öldürüldü. Amma gəlin belə də yüksək rütbəli zabit, əgər bu qisasdırsa və bir əskər yetərli deyil. Yəni, qəbul eləmirik. Üstəlik, biz məğlub tərəfik. Bilirsiniz nə tərəfik? Biz qalib tərəfdə öyrük ki, biri bəsimizdir, belə bir şey eləmirik. Bu bir məsələn və bundan sonra ikinci şəhidimiz verildi. İkinci şəhidimiz verəndə artıq erməni tərəf informasiyanın hamı başqa hissəsinə keçdi ki, biz öldürmüşük. Və bunun adını qoydular karatel əməliyyatı, yəni cəzalandırma əməliyyatı. Yəni ki, bizim öz ərazimizdə Ermənistanın, konkret olaraq Dağlıq Qarabağın yox, Ermənistanın əskəri, Ermənistan Müdafiə Nazirinin tapşırığını yerinə yetirir və özlərinin dediyinə görə də yüksək səviyyədə yerinə yetirdiyinə görə, bu sadəcə nişan alma deyil, əməliyyatdır. Əməliyyat nəticəsində bunu həyata keçirdiyinə görə bu adam təltif olunur və bunu nümayişkarlara şəkildə bizə bildirirlər. Siz demişkən, biz adekvat cavabımız nə oldu? Adekvat cavabımız Azərbaycan Xarici İşlər Nazirliyinin çox dişsiz və aciz bir bəyanatı oldu ki, bu işlərin məsuliyyəti belə də ki, Ermənistan rəhbərliyinin üzərinə düşür, Ermənistan tərəfinin üzərinə düşür. İş sən görməlisən ki, orada bir nəsə yaransın ki, sən deyəsən ki, bunun məsuliyyətisə. Biz heç bir iş görmədən olmayan məsuliyyəti düşmən tərəfə deyirik ki, bu məsuliyyət sən danışır. Hanı o işlər, hanı o... Bütün bunların mənfi tərəfləri bizdə nədən ibarətdir? Cəmiyyət olaraq, Azərbaycan xalqı olaraq baxırıq ki, biz zəif durumdayıq. Düşmən bizi ilə istədiyini eləyir. Bizi əskərimizi öldürür, zabitimizi öldürür, birini danır, o birisini açıq şəkildə deyir, mükafatlandırır. Yəni, meydan oxuyurlar bizə, meydan oxur. Bizim cavablarımız adekvat deyil, bizim cavablarımız çox zəif və acizdir. Və bunun təsiri nədir, mənfi tərəfi nədir? Azərbaycan xalqında ruh düşkünlüyü yaratmaq, Azərbaycan xalqını o nəzərdə tutulan xalqları sülhə hazırlamaq, yox, Azərbaycanı təslimçiliyə hazırlamaqdır. Və əhalidə yaranan bu təslimçilik əhval ruhiyyəsi artıq sosial şəbəkələrə çıxır və artıq neçə-neçə adamlar yazırlar ki, nə edirik balalarımızı orada bir qırıq, özdə belə yazırlar, bir qırıq torpaqdan ötəri nə edirik, gəlin bu torpağı verək, balalarımızın da canı qutarsın, bizim də canımız. Bu elə belə də öyle. Bu adamları həbs eləmək lazımdır. Həmən yazanları ki, sən Azərbaycanın ərazi bütövlüyünə xəyanət edirsən. Onun təbliğatını aparırsan, düşmənə verilməsini də istəyirsən, düşmən tərəfdəsən, sən düşməndən heç bir fərqin yoxdur, sən bu təbliğatı aparırsan. Amma o adımlar heç nə deyilmir. Bilirsin, niyə deyilmir? Məhz o xalqları sülhə hazırlamağın tərkib hissəsi bizim təslimçiliyimizi hazırlamaq deməkdir. Bu işlə məşğuldurlar. Azərbaycanın nə hərbi müstəvidə, nə diplomatik müstəvidə cavabları yetərli olmadığı üçün Azərbaycan cəmiyyətində, Azərbaycan xalqında çox böyük bir mənəvi ruh düşkünlüyü yaranır. Bunun ən böyük bəlası odur. Müharibədə adam ölər, şəhid olar. Bu, aydın məsələn, biz 20 min şəhid vermişik.
Söhbət onda deyil, amma bilirdin ki, müharibə gedir, şəhid verirsən də, torpaqlar ondan mübarizə aparsan, azad elədiyin yerlər də var, uduzluğun yerlər də var. Bu, birinci Qarabağ müharibəsi deyirik və bu, döyüş uduzluqdur, hələ qutarmayıb məsələ. Yəni, bu, ateşkəs də bilirsiniz ki, müddətsizdir. Çox təəssüf ki, biz nə ateşkəs pozuruq, nə düşmənə layiqli cavab veririk, düşmənin də ayağı yer alır. Deputat Aydın Mirzəzadə bununla bağlı birinci şəhidimizi verərkən belə bir çıxışla gündəmə gəldi ki, mən Ali Baş Komandan deyiləm və orduya əmir verə bilmərəm, ancaq snayperlərimizdən xahiş edirəm ki, Paşinyan Qarabağ gəlsə, onu vursunlar. Nədənsə səhərsi gün o fikrini dəyişdi və onun düz başa düşülməməsini dedi. Sizin bu məsələyə münasibətinizi öyrənmək istəyirəm. Bu məsələyə münasibət bildirildi. Birinci söz kimi qeyri-ciddi idi. Bunun Milli Məclisdən səsləndirilməsi, deputat tərəfindən səsləndirilməsi də çox qeyri-ciddi əlamətdir. İkinci bir yabıçılıq isə bunun arxasından qaçmaqdır. Həqiqətəndir. Yəni, ki, bilirsiniz nətərdir? Bu, ən yaxşısı bunu deməməkdir. Demək lazım deyil. Deyirsiniz də bunun tamam başqa tərəfləri var. Mənim yadıma düşür, elə həmən Milli Məclisdə deyirdilər ki, biz Sərkisyanın kabinetinə qulaq asıraq. Necə qulaq asırsan ki, istənilən işləri görürlər və o kabinetdə, o kabinetlərdən bizə istənilən planlar qurulur, amma bizim heç birimiz xəbərimiz yoxdur. Və adını da qoyuruq ki, düşmən. Bilirsiniz, bunun adı düşməndir də. Bu düşmən istədiyini eləyəcəyi bizə qarşı. Biz buna hazır olmalıyıq. Biz buna hazır deyilsə, adekvat cavab vermiriksə, hər hansı biz bu ay snayperlərə tapşırıram, onu vursunlar. Bu qədər qeyri-ciddilik olmaz axı. Bunu hansısa bir küçədən keçən desəydik, gəl belə vurun onu filan da bu başa düşünəndə milli rəsmi bir yerdən qanunverici orqan içərisində bunun deyilməsi qeyri-ciddidir. Mən başa düşürəm, bəlkə də o ürəyindən keçən deyib ki, kəş onu vuralar. Bunun onun daxili səmimiyyətinə inanıram. Amma ifadə tərzi də düzgün deyil, yeri də düzgün deyil. Ona görə də bunun başqa bir tərəfi də var. Buna bu adama qarşı olan təpki, bu adam olan qarşı təpki o dərəcəyə çatdı ki, bu adam sözündən dedi, yəni ki, açıq hamının qarşısında dediyi sözü dedi ki, mən danıram. Bu da ikinci bir abıçılıq oldu. İlham Bey, Müdafiə Nazirliyini və deputatlarımızı başa düşdük. Xalq olaraq axı da bir hərəkətlənmə yoxdur, bir tələb etmə yoxdur. Sizcə bunun səbəbi nədir? Bu çox geniş təhlil tələb edən məsələdir. Xalq olaraq niyə bilməz? Əvvələn, xalqı 2 illərdir ki, bu istiqamətdə köklənmirlər. Köklənmirlər. Yəni ki, siz təsəvvür edin ki, biz televiziyalarda hərbi vətənpərvərlik verilişləri nadir hallarda olur. Amma hansısa şov proqram hər gün var və hər gün, çox üzr istəyirəm, kim ərə gedir, kim boşanır, bu məsələlər daha çox gündəmdədir. Mən birdən rayona gedirəm, yəni bir də geçsin də qohumlarımın evinə gedirəm. Baxıram ki, televiziyada elə həmən şovaya baxırlar hamısı. Hamısı oturub baxırlar. İndi biz burada kanallar çoxdur, baxırıq, yaxud da bu işlə... Adamlar buna köhlüyürlər də. Yəni, köhlüyürlər ki, siz bu işlə, bax, bu da bu çal-çağır, bu çatlasın, mənasız, özdə bir keyfiyyətsiz və mənəvi cəhətən çox aşağı probalı olan verilişlərə baxın. Təkcə veriliş məsələsi də öldü. Ümumi əhval-ruhiyyə də xalqın sosial problemlər o həddə çatır ki, xalq vətəndən çox kartof soğan dərdini çəkir, gündəlik çörək dərdini çəkir. Ona görə də xalqın o ən belə ağırlı yer qaçqının dərdi də, məcburi köçkünün dərdi də ki, torpağına, vətəninə, keçmişinə, qəbirstanlığına, tarixinə qayıtmaq istəyir. Onu da elə vəzifə salır ki, o da deyir ki, mən müavinətim artır, ev ver, filan və s. bu işdə. Və çox biabırçıdır. Yəni ki, ölkə köklənməlidir, xalq köklənməlidir və bu da dövlətin proqramı olmalıdır, dövlətin siyasəti olmalıdır, daxili siyasəti. Çox təəssüf ki, əksinə, sanki xalqı bu işdən kənarlaşdırmaq üçün belə də düşünülmüş şəkildə məhz bu istiqamətdə aparırlar ki, xalq biganə qalsın, xalq laqeyd qalsın. Amma mən deməzdim ki, xalq tamamilə laqeyddir və yaxud da biganədir. 2016-cı il aprel döyüşləri göstərdi ki, xalq ayaqdadır, 7-dən 70 ayaqdadır. Yaşından asıl olmur, hamı döyüşə getmək istəyir, hamı şəhid olmaq istəyir, vətənini azad eləmək istəyir. İçində bir ruh var, bəlkə də bu ruh qorxutdu kimlərisə ki, hələ xalq sən deməsən, ruhu ölməyib. Siz özünüz də görürsünüz ki, orada şəhid olanlarımızı xalq necə dəfn elədi. Mən əslən Tərtər rayonlarına bilirəm ki, Tərtərə həmən dördor deydim. Heç Tərtərlilər yox, başqa yerlərdən gələn adamlar vardı, cavan uşaqlar. Həm ərzaq gətirirlər, həm də deyirlər ki, bizə silah verin, gedək vuruşaq. Xalqın içində o ruh var, xalqın içində o ruh ölməyib. Sadəcə olaraq elə eləyirlər ki, elə bir görkəm yaradırlar ki, sanki xalq biganədir. Həm də ki, bilsin nətərdir, sözünü deyən, açıq şəkildə bunu tələb edənlərə qarşı çox cəzalar tətbiq olunur deyin, xalq birisi geri çəkilir ki, birdən mənə nəsə olar.
Keşikçidağ məbədi məsələsindən toxunaq. Çoxlar, çox ekspertlər düşünür ki, bu Gürcüstanın Azərbaycana ərazi iddiasıdır. Siz bu haqda nə deyə bilərsiniz? Siz necə düşünürsünüz? Sözün hərfi mənasında ərazi iddiası ola bilər. Yəni ki, manastırın bir hissəsi, yəni ki, bizim ərazimizdədir, tarixə bizim ərazimizdə olubdur. İndi bir hissə o tərəfdə, bir hissəsi bu tərəfdədir. Mən bu məsələni millətçilərin, gürcü millətçilərinin sanki tora düşüb bu məsələdə özlərini belə deyək, bizim kimi taleyə yaşayırlar. Yollarda, onlar da torpaq itiriblər, Abxaziya, Osetiya kimi əraziləri itiriblər. Rusiyanın apardığı Cənubi Qafqaz siyasəti nəticəsində onlar da belə deyək ki, eyni, bizim də eyni vəziyyətdə yaşayırlar. Amma kimi yeni gələn hakimiyyət, yəni ki, xanım Zurabişvili, ta ki, millətçilərin qarşısında bir növ özünü bəraət qazandırmaq üçün bu məsələni təzədən ortaya atması və bunu da diplomatik şəkildə yox, nümayiş kənara şəkildə ortaya atması, həçəndik biz bilirik ki, hələ bir şey vardı, Nadizənin dövründən sərhədin demarkasiyası və delimitasiyası gedir. Yəni ki, o xalq üçün anlaşıqlı olsun, bilir ki, sərhədlərin geçən xəttin müəyyənləşdirilməsi və bilinməsi ki, bu kimin, hətta orada bir yer var, yeri gəlsə, ərazi mübadiləsi. Bəli. Söhbət Keşikçi dağdan getmir. Keşikçi dağ mədəniyyət abidəsidir. Sadəcə quru torpaqda ölkə deyirsən ki, bu hissəsini sağa verdim, bu sən də öz torpağına bu hissəni mənə verəsən, əvəz-əvəz olsun. Bu məsələ biraz başqa cürdür. Yəni, burada ərazi iddiası, böyük ərazi də deyir ki, deyəsiz belədir. Bu iki dövlət arasındakı münasibəti başqa üçüncü qüvvənin gərginləşdirmə məsələsi də var burada. Ki, çox istəyərdik ki, bu üçüncü qüvvə, hətta dərdim dördüncü qüvvə də var. Yəni, tutaq ki, üçüncü qüvvə Rusiya ilə münasibətləri, Gürcüstanın gərgindir. Çox istəyər ki, elə burada bizdən də münasibətləri gərgin olsun, daha çox Rusiyadan asıllığa başlasın. O cümlədən Ermənistan da istəyər ki, elə Gürcüstan da bu işə qoşulsun, Azərbaycanla münasibətləri pozulsun və həmən dövrdə Ermənistan mətbuatı Gürcüstan mətbuatını daha çox işıqlandırır bu məsələləri. Yəni, məsələlərə üçüncü qüvvənin təxribatı kimi baxmaq lazımdır, amma məsələləri belə deyək, diplomatik yoldan hər iki dövlət üçün, hər iki dövlət bir-birindən çox asılıdır. Yəni, həm Gürcüstan, həm Azərbaycan bir-birindən eyni səviyyədə asılıdırlar. Bu məsələdə ona görə də hesab edirəm ki, daha düzgün qərar qalıb, sakitçiliklə məsələni həll etmək lazımdır. Üçüncü ölkənin təxribatını qeyd etdiniz. Bugünlərdə Qaxda Hacı Muradın məzarının, mən deyərdim, vandalizm aktına, aktı ilə üzləşməsi və onun qalıqlarının oradan oğurlanması məsələsində çoxları fikirləşir ki, bu Rusiyanın Dağıstan və Azərbaycan xalqlarını üz-üzə gətirmək kimi qiymətləndirir. Siz necə düşünürsünüz? Mən burada o qədər müəttəl qalması iş var ki, adamlar gəlir, Azərbaycanın ərazisində qazın taparır, oradan nə isə götürür, sərhədimizi keçir. Hansısa bizim kəndə gəlmirlər, sərhəd keçirlər. Bu sərhəddən keçəndə ən azı bu sərhəddir. Hələ tutaq ki, deyək ki, kimi sonra gəlib nə isə qazmasını heç kəsin xəbəri olmayıb da. Bunlar elə gecə eliblər, filan eliblər. Hərçəndə gecə eləyəndə daha çox bilinər ki, bu gecə nə gəzirlər burada. Bu sərhəddə necə keçirdilər bunlardan? Bu sərhəddən adamın üst başı yoxlayıb keçirdilər. Bunları keçirdiyi şeyləri görmədilər ki, bunlar sümü yaparlar. Bu nə sümüydü? Ha, belə. Çünki ən birinci, bax, bu məsələyə diqqət yetirmək lazımdır. Söhbət vandalizm haqqından getmir hələ. Söhbət belə deyək ki, o deputatdır, nə, kimdir oradan, Rusiyada, özünü Hacı Muradın nəslindən hesab edir bunlar. Birincisi, Hacı Muradın buradakı qəbrinə və onunla bərabər orada bastırılan başqaları da var. Onlara münasibəti Azərbaycan gərək dövləti bir az məsələni başqa cür edir. Oranı bir növ ilə abidiyə çevirir. Söhbət belə deyək də Qafqaz xalqlarının mübarizəsindən, o dövrdə Çar Rusiyasına qarşı mübarizədir və Hacı Murad da tarixi şəxsdir, üstəgəl Tolstoyun əsərinin qəhrəmanıdır. Burada biraz məsələni biraz belə bilsin də tərcə. Oranın ətrafı abadlaşdırmaq lazım idi. Məsəl çox bərbad vəziyyətdir. Çox mən görmüşəm, bəli, bəli. Çoxdandan düzdür görmüşdüm oranı, çox bərbad vəziyyətdir. Oranı abadlaşdırmaq lazım idi, oranı tez-tez göstərmək lazım idi. Oranı Azərbaycan Mədəniyyət Nazirliyinin belə deyək ki, mühafizə eləməli idi. Mühafizə eləməli idi, sözün həqiqi mənasında. Bütün bunlar yox, hamısı başlı başına. Onda sonra kimsə də gəlib apara bilər. Amma mən yenə deyirəm, məni ən çox maraqlandıran bizim sərhəd xidmətidir ki, sərhəd xidmətində necə ola bilər ki, hər şeyi yoxlayırlar, adamların üst başında yoxlayırlar, nə apardıqları bilinir, kimsə kartof gətirirsə o da yoxlanır, amma buradan gündəlik aparılmayan bir şey gedir ortalıqda, sümük. Ən azı bunu təcrüb eləmək lazımdır, nədir? Hərçəndir ki, mən elə gəlir ki, onlar rəsmi şəkildə də müraciət eləsəyirlər, bəlkə də Azərbaycan dövləti
Yəni bunu normal yanaşa bilərdi və deyərdi ki, əgər oradan rəsmi nümayəndələr desəydi ki, biz belə bir şey eləmək istəyirik, normal şəkildə yola salmaq olardı. Hətta təntənəli şəkildə yola salmaq olardı, nəinki belə bir oğurluq formasında. Marağısı odur ki, həmin günlərdə həmin məzarın Dağıstana köçürülmə, aparılması məsələsi də çıxmış gündəmə. Yəni, mən yenə deyirəm, bu məsələlər gündəmdə ola bilərdi, bu məsələlər ola bilərdi. Məni ən çox maraqlandıran dövlətin təhlükəsizliyidir, sərhəddir ki, bu sərhəddən necə keçdi, necə oldu ki, siz bunu bilmədiniz. Ondan sonra iradlarımızı bildirək Mədəniyyət Nazirliyinə, həmən o yerli, Qax rayon, icra hakimiyyətinə və s. və s. Bunlar. Jurnalist Fuad Abbasovun məsələsi ölkə gündəmini demək olar ki, zədd edib və belə deyək, ona qarşı hörmətsizliyi, xalqa qarşı hörmətsizliyi kimi qəbul edənlər də var və onun deportasiya, gəh deportasiya edilməsi, gəh geri qaytarılması məsələsi çoxlarının hiddətinə səbəb olub və bir hiddətə səbəb olan məsələ də Azərbaycan hökumətinin bu məsələyə demək olar ki, laqeyd münasibət bəsləməsidir. Yalnız dünənləri Azərbaycan hökumətinin Rusiyanın bununla bağlı nota verdiyi xəbəri gəldi. Ümumiyyətlə, bu məsələyə və Rusiyada ailəsi ermənilərlə əlaqəsi olan bir diaspora nümayəndəmizin işinə sizin münasibətinizi öyrənmək istəyərdim. Birincisi, gəlin Fuad Abbasovun özündən başlayaq da. Fuad Abbasov Azərbaycan ictimaiyyəti necə tanıyır? Rusiya televiziyalarından çıxıb, birinci Türkiyənin, qardaş Türkiyənin, ikinci də Azərbaycanın mövqeyini, mənafeyləri müdafiə edən bir şəxs kimi, jurnalist kimi çıxıbdır və biz çox şad olmuşuq. Biz bunu belə tanıyırıq. Kimsə deyir, yox, siz onu tanımsınız, arxa planda nə isə var. Yox, o başqa məsələdir. Azərbaycan cəmiyyəti Fuad Abbasovu Azərbaycanın və Türkiyənin maraqlarını Rusiya televiziyasında müdafiə edən bir şəxs kimi bu gör. Üstə gəl, Rusiyadakı Azərbaycan diasporasındakı baş verən hadisələri işıqlandıran, oradakı mənfi tərəfləri işıqlandıran, daha çox doğru yola dəvət etmək istəyən bir şəxs kimi. Çeçənlərlə bağlı məsələdir. Məsələdir. Yəni, həmişə biz bu adamı müsbət tərəfdən görmüşük. İndi kim deyir ki, yox, siz onu tanımsınız? Bu məsələnin arxa planıdır. Məsələn, biz gördüyümüzü çağırırıq, deyirik ki, Fuad Abbasov bizim üçün dəyərli bir şəxsdir. Yəni, Azərbaycanın mənafələrini, maraqlarını müdafiə edən şəxs kimi. Bütün bunlarla bərabər onu, elə Azərbaycan dövləti onu bütün belə də ki, hüquqlarını qorumalıydı. İlk gündən, nəinki indi son gecikmiş belə. Elə eləməli idi ki, əgər orada Rusiyanı narazı salan bir məsələ varsa, biz Rusiyanı kəllə-kəlliyə gəlmək istəmirlərsə, baş-başa gəlmək istəmirlərsə, eybiyyot, məsələn, yüngül şəkildə, diplomatik şəkildə o adam oradan sakit şəkildə çıxardıb gətirə bilərdilər. Nəyin ki, o təcridxanaya salınması, aeroporta gələndə bir də geri qaytarılması və s. Konkret olaraq şov göstərdim. Yəni ki, bilirsiniz nədir? Azərbaycan dövlətinə münasibət daha burada. Fuad Abbasov münasibət deyil. Azərbaycan xalqına olan münasibətdir. Və çox təəssüf ki, burada bizimkilərin özünün dəli var, yəni Moskvadakıların dəli var və gedib oradakıları ifşa etmək əvəzinə. Yəni, böyle sizi göndərələr, yəni xərcinizi çəkələr, deyərlər ki, gedin, jurnalistləri göndərələr, oradakı jurnalistlərdən istifadə eləyər ki, bütün məsələlərin əsl mahiyyətini açın, reportajlar qoyun ortalığa, deyilir, gedin Rusiyanın idarələrini, dövlət idarələrinin qarşısını kəsin ki, bu niyə belədir? Bu işlərin heç biri olmaz axı bunlar. Adətən görmüşük ki, elə bu Rusiya-Ukrayna arasında dava gedirdi, əsrlər var orada, burada. Rus jurnalistləri burada, Ukrayna jurnalistləri orada. Hamısı qapılar döyür, məsələlər soruşur. Biz heç rəsmi tədbirlərə bizim jurnalistlər az qala aparılmır, getmir, təşkil olunmur. O ki, qaldı belə də ki, belə bir insidentə. Çox yenə deyirəm, məsələ Fuad Abbasov. Həm ondadır, həm də Fuad Abbasov simasında bizə olan münasibət və bizim ona olan reaksiyamızın adekvat olmamasıdır. Çox təəssüf ki. Çox təəssüf. Əli İnsanovun təşkilat yaratmaq barədə açıqlaması oldu və bu söhbət biraz yatsa da, ancaq deyilənə görə kulis arxasında hələ də bu müzakirə olunur və öz keçmiş silahdaşları hətta ona qarşı hücuma da keçdi. Ümumiyyətlə, necə düşünürsünüz? Bu hücumlar sifarişlidir, yoxsa səmimi hücumlardır bunlar? Mən Əli İnsanov məsələsinə heç xüsusi bir münasibətim yoxdur. Yəni ki, nə bilirəm ki, elə azadlığa çıxıbdır, belədir. Amma kim ona qarşı çıxır, filan, kim onu dəstəkləyir, kim qəbul edir? Yəni, mən məsələlərin içində, deyiləm, həqiqətən də xüsusi maraqlanmıram. O ki, qaldı ona qarşı çıxan şəxslərin sifarişdə olub-olmaması, ola bilsin ki, sifariş də deyil, ola bilsin ki, sifariş. Bunlar hər birisi ola bilər. Yəni, bu işlərin mən çox da dərinliyinə varmıram. Amma hər halda mən bircə şey bilmək istəyirəm, demək istəyirəm ki, Əli İnsanovun üzərinə onun keçmişinə görə deyirlər ki, belə rüşvət qorulub və s. Bircə şey bilsinlər, adam 14 il həbs yatdı.
Yəni, əgər cəzalanmalıdırsa, cəzalanıbdır. Əgər bundan sonraki onun fəaliyyətinə normal münasibət bəsləmək lazımdır. Nə mənada normal münasibət? Yəni ki, partiya yaradırsa, yaratsın. Kimsə dəstək eləmək istəyirsə, dəstək eləsin. Kimsə tənqid eləmək istəyirsə, tənqid eləsin. Sən belə olmuşsan, yenə deyirəm, bu adam artıq bu, deyir, cəzasını çəkibdir. Kifayət qədər, hətta artılaması ilə çəkibdir. Evet. Ona görə də mən hesab edirəm ki, bu məsələdə artıq məsələyə bilirsiniz, normal münasibət, xüsusilə belə nə şişirtmək lazımdır, nə də belə onu xüsusi hədəf seçmək lazımdır. Mən belə düşünürəm. Yəni bir-birinin ardınca kriminal qarşıdurmaların şahidi olduq, sonuncu Binəqədi ərazisində baş verdi və kifayət qədər səs-küy gətirdi. Necə düşünürsünüz? Çoxları deyir ki, kriminal vəziyyət ölkədə artıq nəzarətdən çıxıb. Siz necə düşünürsünüz? Mən deməzdim, kriminal vəziyyət nəzarətdən çıxıbdır. Yəni ki, bu nəzarətdən çıxsa çox fəsadları daha çox ola bilər. Sadəcə olaraq kriminallara bəzən şərait yaradılır, qəsdən şərait. Hamımız bilirik ki, bu kriminallara şərait elə həbsxanadan başlayır o şəraiti yaradılması. O vor zakon dediklərimiz, avtoritet deyilənlər, onlar harda yaradırlar o şəraiti? Məsələn, oranın içərisində yaradırlar və ona o şərait yaradıldığına görə onlar çölə çıxanda da özlərinin həmin şəraitin belə də ki, əməkdaşlarım də ki, subyektləri hesab edirlər və istənilən hərəkətləri eləyirlər, bir-birinə qarşı eləyirlər. Mən məsələni başqa bir tərəfə qoymaq istəyirəm ki, bu kriminal hadisələrin birbaşa küçədə baş verməsi filan, deməli, bunlar nəzarətdə deyil. Halbuki bu cür kriminal avtoritetlər, belə deyək ki, kriminal şəxslər hətta azadlığa çıxandan sonra belə əməliyyat nəzarəti deyirik biz. Əməliyyat nəzarətində olmalıdır ki, hər hansı bir bunların silah əldə eləməsi, qanunsuz silah olması, deməli, bu nəzarətdə deyil ki, əməliyyat nəzarətində deyil ki, bu adamın silahı var. Əgər bu adamın qanunsuz silah gəzdirməsi, bunu ən azı qanunsuz silaha görə həbs eləmək lazımdır. Çox təəssüf ki, buna bəzən o avtoritet titullarına görə şərait yaradılır. Buna görə. Mən deməzdim, nəzarətdən çıxıbdır, amma bəzi məsələlərdə çox təəssüf ki, belə köhnədən, sovetdən qalma bir göz yumma var bu adamların hərəkətlərinə. Bu davam eləyir hələ də. Çox təəssüf ki. Amma burada tamam başqa, hərçənd ki, tamam başqa cür hərəkətlər eləmək lazımdır. Onları daim nəzarətdə saxlamaq lazımdır. Azərbaycan Xalq Hərəkatı gündəmə gəldi və belə deyim, çoxları ümidli idi o təşkilata qarşı, hərəkata qarşı və sonradan orada parçalanmalar, müxtəlif söz-söhbətlər və sonuncu dəfə İskəndər bəyin sağlamlığı ilə bağlı olan məsələdən sonra demək olar ki, çoxları düşünür ki, tamam durğunluq yaranıb və ümidləri doğrultmayan bir hərəkata çevrilib. Bu hərəkət barədə onun təşkilatlanması və içərisində olan bu söz-söhbətləri sizin münasibətinizi öyrənmək istərdim. Mən Azərbaycan Xalq Hərəkatı haqqında belə deyək ki, mən hədəfimdə deyil. Yəni ki, həqiqətən də ki, öyrənim, görüm nə baş verir orada, nələr. Belə sizin kimi adi qaydada ekranlarda yaxud da ki, mətbuatda gedən informasiyalara təsadüfən qarşıma çıxar, yaxud da yox. Mən daha çox erməni mətbuatını daha çox oxuyuram. Qarabağla bağlı məsələlərə daha çox məşğulum, nəinki xalq hərəkatının. Yəni, o ki, qaldı xalq hərəkatının siz deyən kimi söz-söhbət parçalanması, bizim hörmətli Pənar Hüseynin çox yaxşı bir mövqeyi olmuşdu ki, burada toplaşan şəxslərin arasındakı münasibətlər kifayət dərəcədə gərgindir və bu perspektivdə bu işin belə də ki, istənilən səviyyədə alınması çətin olacaqdır. Yəni ki, çətin olacaqdır və doğrudan da o proqnoz özünü doğrultdu, çətin oldu. Parçalanma baş verib, parçalandan sonra da başqa parçalanmalar, narazılıqlar davam eləyir. Amma çox təəssüf, ona görə təəssüf eləyir ki, xalqda belə bir inam yaranmışdı ki, Azərbaycanda, belə deyək ki, Azərbaycanda həqiqi belə bir ki, normal bir hərəkət yaranır və gələcəkdə Azərbaycan xalqının arzularını həyata keçirmək üçün bir belə deyək ki, bir təşkilat ola bilər. Çox təəssüf ki, olmadı. Və yenə deyirəm ki, görünür oradakı insanların arasındakı münasibətlərin gərginliyi siyasi, Azərbaycan maraqları, siyasi maraqlarından daha çox üstün oldu ki, və o parçalanmaya gətirib çıxardı. Mən bu qədər deyə bilərəm. İlham Bey, məhkəmələrlə bağlı Cənab Prezidentin fərmanı oldu və bu fərmandan çox şey gözlənilsə də, yenə də, hələ də məhkəmələrdə sifarişli qərarlar qəbul edilir. Necə düşünürsünüz, bu fərmanı həyata keçirtmək üçün, reallaşdırmaq üçün nə lazımdır?
Bilirsiniz, o sifariş gidirsiniz, o sifarişi nə mən veririm, nə siz verirsiniz. Elə o məhkəmələr haqqında qərarlar verənlər, bu işə səlahiyyətdə olan şəxslər, təbii ki, məişət məsələləri ilə bağlı olan heç bir şey sifarişdə olmur. Məhkəmələrin özlərinin işidir, bu işləri görürlər. Söhbət gedir, ancaq o sifarişdən gedir ki, burada bir siyasi çalar var. Siyasi çalar olanda biz həqiqətən də görürük ki, bilirik ki, məhkəmələr qanundan çox qanunsuzluğa əsaslanırlar, qanunsuz qərarlar çıxardırlar. Mən konkret olaraq elə Qarabağ Komitəsinin mitinqlə bağlı müraciəti və məhkəmələrin bu işin müraciəti. Siz bilirsiniz ki, söhbət icazə almaq deyil, xəbərdarlıq etmək olur da adətən. Bakı Şəhər İcra Hakimiyyəti deyir ki, məqsədə uyğun deyil. Məhkəmə də deyir ki, bu qadağan etmək deyil. Qadağan etmək deyil, məqsədə uyğun hesab etməmək qadağan deyil. Ona görə də siz Bakı Şəhər İcra Hakimiyyəti məhkəməyə verə bilməzsiniz. Bakı Şəhər İcra Hakimiyyətinin qərarı düzgün qərardır. Yəni belə çıxır ki, biz Bakı şəhərinin o məqsədə uyğun hesab etmədiyi işi gedib ona keçirtməliyik. Biz məqsədə uyğun hesab edirik, onlar hesab etmirlər. Biz öz təhlükəsizliyimizi təmin etmək üçün Daxili İşlər Nazirliyinə və yaxud da ki, yerli polis hansı orqansa, ərazisi ona müraciət edirik, eləyə bilərik. Amma biz bilirik axı bunun axırı yaxşı olmur, adamlar tutulur, həbs olunur, neçə gün əvvəl buna icazəsiz mitinqə çıxdığına görə gedir bu məsələlər. Yəni, çox təəssüf ki, məhkəmələrdə məhz siyasi çalarlı məsələlər özləri belə bir növ ki, belə bir ki, qəsdən təxribat xarakterli bir şeylər yaradırlar ki, adamlar çıxılmaz vəziyyətdə qalsınlar, təşkilatlar çıxılmaz vəziyyətdə qalsınlar. Ona görə də mən hesab eləyirəm ki, islahat deyəndə köhlü islahat olmalıdır, imitasiya xarakterli olmalı deyil. Xüsusilə dövlətin idarə edilməsinin böyük bir əsas strukturları, əsas budaqlarından biri olan məhkəmə sistemidir. Məhkəmənin azad olması, müstəqil olması hər bir dövlətin demokratik dəyəridir. Əgər biz bu dəyəri üstün tutacaqsa, sözün həqiqi mənasında o deyilən islahat həyata keçəcək. Yoxdursa, deməli, imitasiya xarakterlidir. İlham Bey, və son sualım, çoxları Qarabağ Komitəsində hansı yeniliklərin olduğunu, hansı tədbirlərin olacağı ilə maraqlanır və bir sualım da bu şəhid məsələsi ilə Ermənistanın bu hayasız hərəkətləri ilə bağlı Qarabağ Komitəsi olaraq hansı addımlar atmaq fikrindəsiniz? Mən ilə bura Qarabağ Komitəsinin icrasına çıxıb gəlmişəm. Siz dediyiniz məsələlərlə əlaqədar öz mövqeyimizi bildirmişik. Qarabağ Komitəsinin məqsədi hakimiyyəti və cəmiyyəti Qarabağ probleminin həllinə kökləməkdir, marifləndirməkdir, sözün həqiqi mənasında marifləndirməkdir və bu işdə Azərbaycan xalqını ayaqda tutmaq, Azərbaycan hakimiyyətinin isə müsbət işini tərəfdar çıxmaq, yəni səhər müharibə ilan eləyirsə biz birinci könüllü getməyə hazırıq, yox, müharibə etmişsə də onu torpaqlarını azad etmək üçün öz funksiyasını, konstitusion funksiyasını yerinə yetirmək üçün bundan ötərdir. Qarabağ Komitəsi partizan hərəkatı yaradası deyil, silahlı dəstək yaradası deyil. Keçmiş zaman deyil ki, Atomirif qılıncı əlimizə alaq, xalqı çağıraq ki, gəlin gedək müharibə aparaq. Minin Pajarskinin devri deyil ki, dövlət başçısı qaçır, çar qaçır, amma iki knyaz birləşir, tutaq ki, Polşalıları, belə deyək ki, işğalçıları qovulur. İndi o zaman deyil. Qarabağ Komitəsi də o funksiyanı yerinə yetirir. Qarabağ Komitəsinin məqsədi, vəzifəsi birinci Azərbaycan cəmiyyətinin, Azərbaycan ictimaiyyətinin bu məsələdə yekdil, yəni ki, mövqedə olmağı çağırır, yəni torpaqların azad edilməsi, bir qarış torpağın belə Azərbaycan ərazisindən kənarda kiməsə verilməsini tam əleyhinə kökləməkdir. Azərbaycan hakimiyyətində bu işdə öz konstitusion borçlarını yerinə yetirmək üçün üzərimizə nə düşsə onu onlara göstərməkdir. Yəni ki, tənqid eləmək lazımdırsa hərəkətləri tənqid eləmək və çıxış yollarını da göstərmək. Bundan ibarətdir. Qarabağ Komitəsinin xüsusi bir əlahiddə belə bir nə səlahiyyəti var, aydın məsələdir ki, ictimai təşkilatdır. Nə də belə deyib, xüsusi bir qarşısında məqsəd qoyub. Məqsədimiz cəmiyyəti və hakimiyyəti Qarabağ məsələsində kökləməkdir, Qarabağ məsələsini daim gündəmdə saxlamaqdır. Baş verən hadisələrə də ən birinci reaksiyanı elə biz veririk. İstəyir yazılarımızdan, istəyir toplantılarımızdan. Elə indi də biz siz deyən kimi, o, siz gündəm deyilsə, bu Qarabağ məsələsi bizim daimi gündəmimizdir. Elə gündəmdə yox ki, məsəl üçün, sabahları kimsə siz bayaqdan məsələlər sayırsınız. Hə, bunlar keçici bir gündəmdir. Amma bizim daimi gündəmimiz var, Qarabağ məsələsi. İnanırsınızmı, son iki həftədə baş verənlər çox belə deyə, təəssüf doğrucu mütəssir eləyir xalq. Səbəb odur ki, cəmiyyətdə ruh düşkünlüyü yaranır ki, biz niyə bu qədər acizlik eləyirik? O qədər acizlik eləyirik ki,
Milli Məclisin gəlir Avropadan deputat, Rumun deputat, Həli. Milli Məclisdə çıxış eləyir və deyir ki, siz azad eləsəniz, sizi hamı işğalçı kimi tanır. Bunu gedib başqa yerdə deyə bilməz. Yəni, Gürcüstanda deyə bilməz o söz. Ukraynada gedib Kırım haqqında o sözü deyə bilməz ki, siz Kırımı tələb eləməyin, sizi işğalçı eləyir. Biz nə günə qalmışıq ki, deməli, bizim apardığımız siyasətin nəticəsində və yeri gəlmiş, yəni, 11-10 gün bundan qabaq həmən Buxarestdə ermənilərin bir 30-a yaxın həm hökumət, həm qeyri-hökumət təşkilatının, politologların nümayəndələrinin, Avropa Parlamentinin Rumun nümayəndəsi bir xanım var, onun və başqasının iştirakında görüş keçirilir. Və Bakıda işləmiş, özündə itiraf edir, Bakıda işləmiş, yəqin səfirlikdə işləyibdir. Rumun qalxır, deyir ki ermənilərə, siz azərbaycanlılardan qorxmayın, onlar Qarabağ uğrunda vuruşmayacaq. Azərbaycanlılar Qarabağdan ötəri ölməyəcək. Ona görə də siz onlardan qorxmayın, Rusiyadan əlinizi çəkin, üzünüzü Avropaya tutun. Niyə bizim haqqımızda belə bir təsəvvür yaransın? Biz 20 şəhid vermişik hələ birinci Qarabağ müharibəsi üçün. Torpaqlarımız uğrunda mübarizə aparmışıq, müharibə aparmışıq. Heç əmr göstərilmədən Mübariz İbrahimov kimi bizim qəhrəmanımız olubdu. Bu təsəvvür yaranıbdı xaricilərdə. Belə bizim gündəmimiz bu olmadı, biz ona qarşı çıxırıq. Deyirik ki, ay Milli Məclisin deputatları, siz niyə onlara cavab vermişsiniz? Niyə susursunuz? Ha? O belə deyək ki, o cəsarəti haradan tapırlar? Onlar ki, gəlib bizim qarşımızda bu söz deyirlər ki, siz torpaqlarınızı azad etməyin. Bizim daimi gündəmimiz, o Qarabağ Komitəsində daimi gündəmi bu məsələləri ortalığa çıxartmaq məsələləri demək və demək ki, yenə deyirəm, xüsusilə sonuncu məsələ bizə meydan oxumaq deməkdir. Ki, biz demişik, biz demişik ki, bu cəzalandırılsın, Azərbaycan əsgər, Azərbaycan hərbi qulluqçusu, Azərbaycan cəzalandırılsın. Orada bir əsgər şəhid olmuyor, bizim hamımız şəhid olmuşuq, hesab eləyin. Nə mənada? Yəni ki, bizim hamımızı yəni, cəzalandırmaq planları var və bu da özləri tərəfindən etiraf olunur. Bizim cavabımız hələ ki, o cəzaya qarşı heç nə yoxdur. Fakt budur ki, heç nə yoxdur. Təşəkkür edirəm, İlham bəy. Vaxt ayırıb suallarınızı cavablandırdınız. Çox sağ olun. Mən təşəkkür edirəm dəvətinizə görə. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin qonağı təhlükəsizlik üzrə ekspert İlham İsmayıl idi. Sağ olun, salamat qalın.